15 yıl önce GSM dünyasını Azerbaycan'a getirdik. İllər uzunu insanları bir-birinə bağlayıb uğurların elçisi olduq. Qayğı göstərdik, xidmətimizlə seçildik. Mərhəmət və sevginin möcüzə yaradacağına inandıq. Mədəniyyət tariximizdə möhtəşəm layihələrə imza attıq, birgə sevindik. İndi bizimlə daha böyük qələbələrə hazır ol. Olduğun hər yerdə daha keyfiyyətli, daha qabaqçıl xidmət üçün artıq 15 ildir ki, Azercell-in var.